Artıq bir həftədir ki, Sabunçu rayonunda məlumat və müraciət əsasında araşdırma aparırıq. Bu bir həftə ərzində saytlarda dərc olunan və kanalımızda yayımlanan məlumatlarla bağlı Sabunçu rayon icra hakimiyyətinin başçısı və məsul şəxsləri heç bir açıqlama vermək istəməyə bilər. Bu da öz başnalığın və qanunun ailəyinə hörmətsizliyin bariz nümunəsi. Sözü gedən vəzifəli şəxslər kimi arxayındılar? Yəni bu qədər də öz başnalıq olarmı? Nə isə, gəlin keçək əsas məsələyə. Parkın ərazisinin satılması, Razin dağının ətraf ərazilərinin satılması, Gövhüs qeynusunun şam ağacları ilə əhatə olunan ərazisinin satılması, Sabunçu rayonunun müxtəlif ərazilərini satmaqla milyardlıq sərvətlərin əldə edilməsi kimi gözlə görünən faktlara söz tapmayan Sabunçu icra başçısının daha bir qanunsuz və özbaşınalığı ilə bağlı səslənən iddialara aydınlığı gətirmişik. Kadrlardan gördüyünüz bu ərazi Sabunçu qəsəbəsinin inzibati ərazi vahidinə aid olan Anaşkin ərazisidir. Bu ərazidə 10 minlərlə bəlkə də çox sayda əhali yaşayır. Bu ərazinin torpaq sahələri nə rayon icra hakimiyyətinin də bələdiyyənin mülkiyyətində deyildir. Ərazidə torpaqlar sənədsi satılaraq böyük bir şəhərcik salınıb. Yəni bu ərazidə sadə vətəndaşların heç birində torpağa və evlərə aid sənədlər yoxdur. Yalnız vəzifə səlahiyyəti olan şəxslərin və icra hakimiyyətinin məsul şəxslərinin zəbt etdiyi torpaq sahələrindən başqa. Bu məmurlar özlərinə aid zəbt olunan əraziləri ayrı-ayrı şəxslərin adlarına rəsmiləşdiriblər. Necə və hansı qaydada rəsmiləşdirilib bu barədə daha sonrakı reportajımızda. İndi isə ərazidən lenti aldığımız kadrlarda görünən real faktlara münasibət bildirək. Anaşkində gördüyünüz bu ərazi hasarlanıb. Bu kadrlar hasarlanan bu ərazinin əvvəlki görünüşüdür. Hazırda isə ərazi tam olaraq hasarlanmış vəziyyətdədir. Ərazinin ümumi sahəsi təxminən 7 hektara yaxındır. Sabunçu qəsəbə nümayəndəliyinin işçisi Arif Əmrahovun telefonla bildirdiyinə görə bu ərazini icra başçısı Adil Vəliyev hasarlayıb. İddia olsa da faktı etibarlı mənbə də təsdiqləyib. Mənbənin məlumatına görə vəzifəli şəxslər bu ərazidə zəbt etdikləri torpaq sahəsini əvvəlcə hasarlayır ki, rəsmiləşdirmə zamanı koordinatları təyin etmək mümkün olsun. Görünən budur ki, vəzifə səlahiyyətləri kimlərinsə işinə yarayır. Ona görə də rahatlıqla qanunsuz missiyalarını həyata keçirə bilirlər. Bundan başqa kadrlarda gördüyünüz bir-birinə oxşar bu mənzərəli 6 ədəd fərdi yaşayış evlərinin faktiki Adil Vəliyevə məxsus olduğu iddia edilir. Mənzərəli yaşayış evlərinin yanında görünən geniş ərazini əhatə edən qeyri-yaşayış obyektinin və digər tərəfdə görünən villanın qarşısındakı təxminən 2 hektardan çox görünən boş hasarlanmış torpaq sahəsinin də Adil Vəliyevə məxsus olduğu bildirilir. İcra başçısı Adil Vəliyevin hansı əmlaklara sahib olması barədə məlumatı işıqlandırmışıq. Bu ərazidə də icra başçısı vəzifəsi Adil Vəliyevin işinə az yaramayıb. Təkcə bu əmlakların və torpaqların ona aid olması iddiasına görə yox, 10 minlərlə insanların yaşadığı ərazidə bir şəhərçiyin salınmasını deyirik. Bu ərazidə sənədsiz tikilən evlər, satılan torpaqlar öz başına satılıb tikilməyib ki, icra başçısının məlumatı olmadan bu ərazidə bir quş belə uça bilməz. Bu da kral səltənətinin bariz nümunəsi. Bu kadrlarda gördüyünüz villanın yanında inşa edilən dəmdəsgahlı sənədsiz fərdi yaşayış evi icra başçısının birinci mavini Güloğlan Məmmədov onun qızına məxsus olduğu deyilir. Yəqin ki, bu tikili tam inşa olunandan sonra böyük bir villa olacaq. Yanında görünən villanın da Güloğlan Məmmədova aid olduğu iddia edilir. Birinci mavinin əmlak siyahısında ictimaiyyətə təqdim etmişik. Bu məmurların əmlak siyahlarına baxanda Sabunçu rayonuna necə rəhbərlik etdiklərini aydın şəkildə görmək olur. Məsələnin əsas qayəsi sənədsiz torpaq sahəsini zəbt edib dəmdəsgahlı villa inşa edən birinci mavin və ərazidə xüsusi mülkləri olması iddia edilən 7 hektar ərazinin sənədsiz hasarlanmasına icazə verən icra başçısı nədənsə bu ərazidə halal zəhməti ilə qazanılan pulun verib torpaq alan sadə kasıb kirayədə yaşayan vətəndaşlara tikintiyə icazə vermir. Əsas da göstərirlər ki, sənəd yoxdur. O halda sual olunur. Sizin sənədiniz varmı hektarlarla ərazini hasarlayırsınız? Yaxud birinci mavin Güloğlan Məmmədovun sənədi varmı ki, qızı üçün dəmdəsgahlı evin tikintisi üçün tikinti işləri aparır? Qoy cavabı özümüz verək. Sizin sənədiniz yoxdur. Sizin vəzifəniz, səlahiyyətiniz var. Qanunsuz tikinti aparmağınız da səlahiyyət imkanlarınızdan irəli gəlir ki, sizə gözün üstə qaşın var deyən yoxdur. Amma narahat olmayın.
bu ölkənin xalq tərəfindən seçilən, vətəndaşın yanında olan humanist prezidenti var. Ölkə prezidenti sizin qanunsuz əməllərinizə qarşı tədbir görəcək. Siz məsul şəxslər görüntülənən faktlar qarşısında aciz duruma düşdüyünüz üçün açıqlama verməkdən belə çəkinirsiniz. Heç narahat olmağa dəyməz. Biz sizə köməklik göstərəcəyik. Sabunçunun görünməyən tərəfləri adlı media hesabatımız araşdırma tam yekunlaşan kimi toplanan faktlarla birlikdə ölkə prezidentinin ünvanına çatdırılacaq, lazımi tədbirlərin görüləcəyinə inanırıq. Yenə də məsələ ilə bağlı mövqeyinizi bildirmək istəsəniz, dərc etməyə və işıqlandırmağa hazırıq. Araşdırmalarımız davam edir. Müqabil Hüseyn Sevda Baxtiyar qızı, Ümid TV, Azərbaycan.